Post müharibə dövründə şəhid ailələri üzvləri və müharibə iştirakçıları olan 130 min şəxsə 358 min xidmət göstərilib. Həyata keçirilən geniş miqyaslı sosial dəstək paketinin icrası uğurla davam etdirilir. Nazirlik tərəfindən həmin sosial dəstək paketi çərçivəsində post müharibə dövründə şəhid ailələri üzvləri və müharibə veteranları olan 106 min şəxsə 119 min aylıq sosial ödəniş, 24 min şəxsə birdəfəlik ödəmə təyin olunub. Şəhid ailələrin müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzillə təminatı proqramı 5 dəfə genişləndirilib. Onlara 6200 mənzil və fərdi ev, müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə 528 avtomobil təqdim edilib. Şəhid ailələri üzvləri və müharibə iştirakçıları olan 11 min şəxsə 67 min sosial psixoloji dəstək və reabilitasiya xidməti göstərilib. Müharibə ilə əlaqədar əlilliyi olan 2204 şəxs 60 min reabilitasiya vasitəsi, o cümlədən 488 şəxs 596 ədəd yüksək texnologiyalı müasir protezlə təmin olunub. Şəhid ailələri üzvləri və müharibə iştirakçıları olan 23,2 min şəxsin məşğulluğu təmin edilib. O cümlədən 11,2 min şəxs özünü məşğulluq proqramına cəlb olunub. Bir qədər əvvəl qeyd etdik.